Salam əziz Avtomobil TV izləyiciləri, hər birinizi xoş gördük. Mən Elvin Hüseynov bugün yenə sizlərlə bərabərəm. Bax, bu gördüyünüz avtomobilin sahibinə pişiklər, bəli, doğru eşitdiniz, pişiklər düz 1000 manat zərər vurublar. Necə ola bilər axı pişik? Necə ola bilər axı pişik bu avtomobilə 1000 manat zərər vursun? Az sonra avtomobil sahibi İsrafil bəy hər şeyi özü açıqlayacaq. İnanın ki, şok olacaqsınız. Bax, bu pişiklər sizi neçə yüz manat ziyana saldı, İsrafil bəy? Bu pişiklər deməli 950 manat. Yəni ki, tək bir dənə faraya. Nə danışırsınız? 950 manat sizi? Bəli, məcbur oldum, gedim təzə fara alım. Məcbur oldum necə? Yəni ki, daha uşaq əsəbləşdim, o qədər cizib o pişiklər saldılar, fikirləşdim təzdən ki, nəsə getdim təzə fara aldım. Neyin adaxı pişiklərin? Bax, nə istəyirlər sizin faranızdan? Məhəllədə o qədər maşın var, gəlib. Elə bu Infinity-ni tapdı bu pişiklər. Çox güman ki, oğlum onları incitmişdi. Ola bilər. Plyonka vurdundum, yəni ki, qoruyucu loadində, burun plyonkadır. Yəni ki, nə qədər istəyən cissunlar, daha bu şey problem deyil. Amma indi daha cizdir. Cissan belə açarla bunu götürüb belə. Daha... Cız... Cızım. Bu pişik deyil. Bunu cızsam yəqin ki... Cızılacaq. Plyonka cızmağa cızılar, amma far, mənə əsas lazım far cızılmasın. Yəni ki, plyonka cızılsa, plyonkanı çıxartıb təzə plyonka vurduracaq. Biz indi haradan bir pişik tapaq bunu yoxlamaq üçün? Məhəllədə pişik var, var. Ay, bala. Pişik var. Pişik var, bir dənə pişik gətir burdan. Bu pişiklər, hadisi 1000 manata mənə ziyanı saldırdılar. Məcbur oldum, təzə fara alım. Daha fikirləşdim, hər dəfə fara, polirovka eləmək falan beş-bəkə. Həm də məncə bu faran görkümü ondan da yaxşıdır. Təzə fara qoydum, daha bu boyda pul bıraxandan sonra fikirləşdim, lazımdır qoruyucu plyonka vinil vurdurmaq olaraq. Yəni ki, pişik nə qədər cizsə, plyonka cizılacaq, daha fara cizılmacaq. Gecə rahat etə bilirsiniz də yəqin edir. Bəli, bəli. İşdirsə, yəni ki, cızılsa plyonka çıxartıb təzə vinil plyonka vurdurmaq olaraq. Pişiklər nə qədər cızsınlar? Hə, pişiklər.